Mən Sadıq Hocaməddin Hacıoğlu. Buradan torpaq almışam. Torpaq da qanun sənəddə 6 sot olub. 6 sot. Bunun 2 sot yarını biz bağışlamışıq. Buradan qəbirstanlığa gedmək üçün. Buradan zəhmət küçə ilə işləyirdi. Gelib gəldilər. Ona görə 2 sot yarımını bağışladıq biz bunlara. 3 sot yarımını da istəyirdim zabur olam. İndi burada molla gəlib ki, buranı mən qəbirstanlıq yeri eləyəcəm. Gah deyir, nə bilim, bilmirəm nə maddi marağı var. İndi buranı qeyri qanuni, heç bir sənədlərinizi adını görməmişik, bir şey eləmişik. Deyirlər ki, sənədimiz var, neyimiz var. Burada ev tikmək istəyir, bilmirəm, nəsə xoşum. Bunun burada nəsə maddi marağı var. Mən də ondan ötürü sənədlə bir dəfə bizim, mən torpağı almamışdan əvvəl, yaxınlaşdılar icra hakimiyyətinə, baxdılar sənədlərə. Dedilər ki, bu sənədlər tərtəmizdir, bələdiyyənin sənədidir, orada mollaya heç bir adiyyəti yoxdur. Hətta mən alan vaxtda, alandan sonra da mən getdim bələdiyyənin sədrinin yanına, Vüsala xanımın yanına. Vüsala xanıma dedim ki, bəs bu yer bizimdir. Burada da molla bir problem çıxardır. Burada nə problem var bu yerdə? Vüsala xanım da dedi ki, o yer sizindir, tərtəmiz orada heç bir problem yoxdur. Gedin orada tikilişinizi aparın. İndi bugünkü gündə biz yerimizi hasara alıram, mən zabur alıram. Nə bilim, molla deyir, adamların yığır üstümə gələ, nə bilim, neyini ya? Oxşum, kənd soveti deyir, molla dayanmır, şikayət eləyir. Nə şikayət, nə eləyir, mən bilmirəm amma. Mən 6 sot yerimdən 3 sot yarım qalıb, 3 sot yarımı da imkan verimdə mən zabur alam. Əgər narazıdırlarsa, mən bunu zabura almışam. Qanında da bu 6 sot olub bir yer. Gətsin mənim 6 sot yerimi versin, yolun qırağına, normal yerdə mənim 6 sot torpağımı versin, problem yoxdur, mən bunu verim olaya. Amma mənim 6 sot yerimi onda versin, mən 3 sot yarımı neyirəm indi, 6 sotumu versin mənim. Çünki 6 sotun dövlət rüsumu ilə ödənişi var, 6 sotun. Gətsin onda 6 sotu versinlər, yol üstündə, normal bir yerdən versinlər 6 sotumu, gətsin nə eləyir, eləsin də molla buranı. Mən neyirəm ki? Ümumiyyətlə, bura deyir qəbristanlıq ərazisi. Deyir, bura dədə-babamızın güya qəbirləri orada var. Deyirəm, sənin dədə-babanın qəbirləri kətdə qəbristanlıqdadır. Bura qəbristanlıq olmayıb. Bura bələdiyyənin torpağı olub, bələdiyyə də satıb, vaxtında buranı da alırlar, 2006-ın sənəti ilə. Ətrafda da yerlər var. Ətrafda da böyük-böyük-böyük evlərdir, hamısı yaşayış evidir. Bura niyə qəbristanlıq olmadı ki, indi mənim yerim qəbristanlıq oldu. Qəbristanlıq da göründüyü kimi zaborun içindədir. Zaborun içindədir. Yəni açıq olsa deyərəm ki, bunun yəqin ki, qəbristanlıq eləmək fikirləri olub, buranı belə saxlayıblar. Qəbristanlıq da ki, 13 il, 14 il bundan qabaq zaborun içində olan qəbristanlıqdır, Rus qəbristanlığı idi, bilmirəm nə qəbristanlıqdır. Yəni sonradan bizim burada, yəni ölüləri dəfn ediblər də. Burada qəbristanlıq olmayıb. Ümumi yoldan əlavə 7 metr yol buraxmışam. Torpaqdan 7 metr bunlara yol vermişəm. Ondan da əlavə qəbristanlığa girmək üçün də əlavə 4 metr yer ayırmışam. Yerin başından yer vermişəm ki, qəbristanlığa yenə girsinlər, çıxsınlar. Yəni bu mənim qanuni yerimdən vermişəm bu yolu. Bu yolu bunlara mən öz torpağımdan vermişəm. Kəndin qəbristanlığı kəndin içindədir. Böyük qəbristanlıqdır. Kəndin qəbristanlığı ordadır. Bura yəni kənddən, qıraqdan, hardan belə yəni gətirib ölüləri dəfn ediblər. Burada bu son 1-2 ildə olub, 3 ildə olub da. Yəni bura qəbristanlıq kimin olmayıbdır. Kəndin qəbristanlığı kəndin içindədir. Özdə dədə-baba qəbristanlığıdır, böyük qəbristanlıqdır. İndi mən bilmirəm bu molla nə istəyir. Yəni deyirəm bunu bir aydınlıq gətirək, işıqlandıraq görək molla nə istəyir məndən. Qarabağda ermənilərdir, burada 2 yerli bəli-bəli ermənilər bizim ölənlərimizə hörmət saxlamırlar. Belə çıxır ki, indən belə biz bu torpaq alandan sonra biz bələdiyyədən gəyib icazə alırıq, kənd sovetindən icazə alırıq, icra hakimiyyətindən icazə alırıq, sonra gəlir gedək molladan da icazə alırıq. Çay molla, sən icazə versən biz torpaq alaq hardansa. Qəbristanlığın böyürü olanda nə olar? Bütün qəbristanlıqlar var ki, Binəqədidə qəbristanlığın ortasında ev tikiblər cəmat. Mən də qəbristanlığın torpağında tikməmişəm, mənim öz qanunlu bələdiyyə torpağından alınan torpaqdır, qanunlu ödənişi ilə, çekləri ilə mənim öz torpağımdır, mənim mülkümdür. Mən neyim gedim, molladan mən icazə almalıyam ki, molla mən yerimi hasara alıram, zabura alıram. Bu ərazi necə gedir? Bura Balaxanı yaşayış, yeni yaşayış massivi, fazenda.